Salam əziz izləyicilər. Yenə də hər birinizə xoş gəltdik. Bu günləri markoflu kek hazırlayırıq. Bunun üçün əvvəlcə qabımızın içərisinə yarım stəkan mürəbbə suyu əlavə etdik. 1 stəkan şəkər tozu əlavə etdik. Daha sonra yarım stəkan duru yağ əlavə etdik, yəni 100 qram duru yağ əlavə etdik. Daha sonra bunları bir yaxşıca qarışdırdıq. Sonra bir çay qaşığı çayni soda və yarım stəkandan bir az yuxarı, bir barmağa yuxarı qatığın bir yerdə soda ilə çalıb qarışığımızın üzərinə əlavə edirik. Daha sonra bunları yaxşı bir-birinə qarışdırırıq. Sonra bizə karkov lazımdır. Karkov rəndədən keçirtmişik, üzərinin qabığını soyub rəndədən keçirib əlavə edirik qarışığımızın üzərinə. Daha sonra bizə un lazımdır. Unumuzu da az az əlavə edib bucür xəmir əld etməliyik. Xəmirimiz artıq hazırdır. Belə bir qəlb götürmüşəm, onun içərisini yağlayandan sonra qarışığımızı əlavə edirik qəlbimizin içərisinə. Sonra eyni bərabər istəyə hər tərəfinə yayırıq ki, hər tərəfi düz olsun. Daha sonra siz istəsəz belə edə bilərsiniz. Ancaq mən markoflardan bu şəkildə güllər hazırlamışam. Onu kekimizin üzərinə düzürəm bəzəy üçün. Bunu istəsəz edə də bilərsiz, etməyə də bilərsiz. Mən belə gözəl alınsın deyim, gözəl görünsün deyə mən bunu etdim. Siz də etsəniz daha yaxşı olar. Sonra 180 dərəcəli sobamızda Ya adam saata bişdi. Artıq bizim kekimiz hazırdır. Kənar hissələrini ayırırıq. İndi isə kəsək görək bizim kekimiz necə halda alındı. Markoflu kekimiz. Görürsüz necə yumşaqdır, pambıq kimidir. İç görünüşünə də baxa bilərsiniz. Kekimizin çox gözəl görsənir. Çox dadlıdır, xna kimi qızarıbdır. Bən dinləsəz sizlər də hazırlayın. Dəstək olduğunuz üçün təşəkkür edirəm. Bəyənib like etməyi unutmayın. Çox sağ olun.